Cəlilabadın Surxanlı kəndində külli miqdarda narkotik vasitənin ölkəyə gətirilməsinin qarşısı alınıb. İrandan Azərbaycana hərəkət edən iki nəfər sərhəd naryadının qanuni tələb və xəbərdarlığına məhəl qoymayaraq, havanın qaranlıq olmasından istifadə edərək geriyə qaçmağa müvəffəq olub. Sərhəd pozucularının hərəkət marşrutuna baxış keçirilərkən, ərazidə külli miqdarda narkotik maddə, 5 kilograma yaxın kokos və 2 kilogram tiryək aşkar olunaraq götürülüb. Salyan rayonunda isə narkotik satışından pul qazanmaq istəyənlər məsuliyyətdən yaxa qurtara bilməyiblər. Rayon polis şöbəsinin başçılığında keçirilən tədbirlər nəticəsində şəhər sakini Rəşadət Əzizov